Rusya Devlet Dumasının bir üzvü var. Vitali Milonov. Bu həmin Milolovdur ki, Vətən müharibəsi günlərində Dağlıq Qarabağa qanunsuz səfər etmişdi və bu ilin oktyabrında onun Azərbaycana girişi qadğan edilib, adı qara siyahıya salınıb. Məsələ burasındadır ki, sarışın Milonovun qara əməlləri Rusiya hökumətinin və Dumasının mövqeyi ilə üst-üstə düşmür. Onun müharibə günlərində Dağlıq Qarabağa qanunsuz səfəri Azərbaycan ərazisinə icazəsiz soxulması Moskvanın sabit siyasətinə noyabrın 10-unda Rusiya prezidenti Vladimir Putinin vasitəçiliyi ilə imzalanan bəyanata uyğun deyil. Müharibə günlərində Dağlıq Qarabağda olan və Azərbaycan ordusunun əks hümlə əməliyyatının gedişində işğal altındakı rayonların sürətlə azad edildiyini görən, çıxış yolunu, ərazini tərk edərək geri qayıtmaqda görən Milonov indi də Erməni jurnalistə müsahibə verib. Müsahibədə maraqlı meqamlardan biri Rusiyalı deputatın Dağlıq Qarabağda olarkən gördüyü reallıqlardı. O özü etiraf edir ki, Ermənistan siyasətçilərinin bəyanatları, vədləri reallıqdan fərqlənirdi. Çünki Ermənistan ordusu Azərbaycan silahlı qüvvələrinin gücü və texnikası qarşısında aciz idi. Milonovun qorxa-qorxa gezdiyi ərazilərin bir hissəsi rəşadatlı Azərbaycan əskərləri tərəfindən, bir hissəsi isə Ermənistanın kapitulyasiya aktına imza atmasından sonra döyüşsüz işğaldan azad edildi. Məsələn, Ağdam şəhəri. Milonov müsahibəsində Dağlıq Qarabağı özünün vətəni adlandırır. İşqaldan azad olunmasını özü üçün fəaliyyət hesab etdiyini deyir. Elə bu səbəbdən də müsahibədə deputat ifrazat püskürür. Azərbaycan dövləti xalqı haqqında təhqirlər səsləndirir. Yəqin ki bu ifadələrin cavabı olacaq. Amma bir deputatın başqa ölkəni, başqa xalqa təhqir etməsi nəinki diplomatiyadan, əxlaqdan tərbiyədən də uzaq əməldir. Milonovun müsahibəsini dinləyə-dinləyə onun haqqında qısa araşdırma apardım və rusiyalı deputatın başı ölkəsinin müğənnisinin alt paltarından çıxdı. 2015-ci ildə Valeri Milonov müğənninin Natasha Karolyovanın intim görüntüləri yayıldıqdan sonra gündəmə gəlmişdi. İndi bu adam bir müğənninin alt paltarından çıxan başını başlara qoşmağa çalışır. Erməndən çox elmənlik etməyəcəkdir. Erməniliyilə işimiz yoxdur. Erməni olub-olmamaq onun öz işidir. Amma bu erməniliyi Azərbaycanın ərazi bütövlüyünə hörmətsizliklə nümayiş etdirən deputat Milonovun son hərəkətləri də qınanmalı və cavabsız qalmamalıdır.